əsgərlər. Götürülmüş normativlərin nəticələrinə uyğun olaraq 12 nəfər hərbi qulluqçu Vətən sağ olsun layihəsində iştirak etmək hüquq qazanmışdır. Adları çəkilən hərbi qulluqçular ön xəttə açaraq. Bu, müasir televiziya tariximizin ən çətin və amansız yarışması olacaq. Dövlət Sərhəd Xidmətinin 12 nəfərdən ibarət şəxsi heyətindən yalnız bir nəfər Vətən sağ olsun 5 layihəsinin qalibi olacaq. Əskər Mirzəmmətov Məhəmməd Mailoğlu. Əskər Ağayev Nahid Dilaveroğlu. Əskər Əlirzayev Elvin Nofəloğlu. Əskər Atakişiyev Sərxan Vüqaroğlu. Əskər Seyidov Emil Elbirusoğlu. Əskər Mütəllimli Əli Fərhadoğlu. Əskər Rəhimli Səfahil Rövşənoğlu. Əskər Vəliyev Samir Nazimoğlu. Əskər Seyidov İbrahim Səhvişoğlu. Əskər Əhmədov Bəxtiyar Dünyaminoğlu. Əskər Həsənov İzzət Xəyaloğlu. Əskər Həmidov Tacəddin Səyyadoğlu. Sizə yarış müddətində uğurlar arzu edirəm. Sağ ol! Təhsilimi Türkiyədə almışam, maliyyə üzrə. Müəyyən səbəblərə görə təhsilim yarımçıq qalıb. O səbəbə ki, atam döyüşçü olduğu üçün atam döyüşə getdi və mən Türkiyəyə qayıtmadım və əsgərliyə gəlmək qərarını aldım. Ailənin böyük oğlu mən olduğum üçün bütün öhdəlik mənim üzərimdə idi. Ona görə də qərar aldım ki, ailənin üzərində qalsın daha yaxşı olur. Əsgərlikdən sonraki həyatımı hələ ki planlaşdırmamışam, onu inşallah gələcək göstərəcək. Hərbi xidmətdən əvvəl məşğuliyyət olaraq arıçılıqla, belə hobbi olaraq özüm üçünsə sərbəst güləşlə məşğul olmuşam. Hərbi xidmətdən sonra yenə öz əvvəlki həyatıma qayıtmaq istəyirəm və heç bir dəyişiklik olmasını istəmirəm. Şamaxı Dövlət Regional Kollecini bitirmişəm. İxtisas olaraq isə baytarlıq. Hobbilərim kameramanlıqdır, digər isə futbol oynamaq. Həm uşaqlıqdan da həvəsim olub aktyorluq olmaq. Qismət olar aktyor olaram və yaxud da istədiyim bir hansısa bir zirvəni əldə edərəm. Əsgərdən öncə idmanla məşğul olmuşam, daha sonra maşın ustası yanında işləmişəm. Əsgərliyə gələnə qədər də o işdən davam eləmişəm. Əsgərliyə gələnə qədər hərbidə qalmaq fikrim olub, sonra əsgərliyə gələndən sonra fikrim dəyişib, amma indi tam ortadayam, qərarsızam. Həm qalmaq istəyirəm, gedib öz işimlə davam etmək istəyirəm. Bu günə qədər ki, ən böyük nailiyyətim mənə görə ailəmə baxmağımdır. Özümdən böyük nailiyyət bunu görürəm. Hərbi xidmətdən əvvəl ev remontu deyirlər, belə fəhlə kimi işləmişəm orada. Hobbilərim idmandır, məsələn balıqçılıqdır. Əsas atamla balıq tutmaq xoşlayıram. Hərbi xidmətdən sonra inşallah ki, mağazin açmaq fikrim var öz rayonumuzda. Karyeramı onun üstündə qurmaq istəyirəm. İdmanla məşğul olmuşam, marağım var şəkil çəkməyə. Xəyal gücümdən çox da istifadə eləmirəm. Yəni, gördüyüm şeyləri daha çox çəkirəm, naturadan istifadə edirəm. Bir də ki, boş vaxtlarım olanda uşaqlarla futbol zada oynayırıq. 5 il lisey oxumuşam, motora istifadə yapmışam. Ən böyük arzum odur ki, məsələn, öz idman növümdə ən yaxşısı olmasa belə,
tanınmış işlərdən biri olmaq. Hərbi xidmətdən qabaq idmanla məşğul olurdum. At sürməyi çox sevirəm. Atçılıqla məşğul olmuşam. Kənd təsərrüfatına da marağım çoxdur. Aşpazlıqla məşğul olmuşam. Üçbacı dolmasını bişirməyi çox yaxşı bacarıram. Boksla məşğul olmuşam, 6 il professional. Boş vaxtlarımda, ürəyim sıxıldığı hallarda sazla məşğul olurum. Hərbi xidmətə gəlməmişdən öncə tam yanında arıçılıqla məşğul olurdum. Orta məktəbi qurtarıb Məmmədoğlu İnşaat Universitet nəzdində kollec oxuyurdum. Elektrik dondurub hərbiyə gəlmişəm. Futbol oynamışam, futbola həvəsim var. Oxuya-oxuya işləmək mənim üçün çətin deyildi, çünki əmimlə birlikdə işləyirdim, həvəslənirdim. Hərbi xidmətdən sonra fikrim var hərbidə qalım. Təhsilim kollec olub və ixtisasım meşə park təsərrüfatı olub. Hobbim idman olub. Ən çox idmana marağım çox olub. Geyimlər olubdu. İstəyirəm ki, məndə olan geyimlər heç kimdə olmasın. Mən yarışmaya qatılmağımda heç ailəmin xəbəri yoxdur. Yəqin ki, bunu bilsələr, sonradan sevinəcəklər. Orta təhsilliyəm, kollec bitirmişəm. Şirvan Dövlət İqtisadiyyat və Humanitar Kolleci, ixtisasım idman müəllimliyi olub. Ən böyük nailiyyətim 2024-cü ildə fevral ayında Respublikada 3-ə çıxmışam. Rəqiblərim güclü idi, normal idi. Ən böyük arzum Avropa çempionu, dünya çempionu olmaq. Seçilmiş döyüşçüləri qarşıda çətin tapşırıqlar gözləyir. Bu tapşırıqlar xüsusi təyinatlıların proqramı əsasında hazırlanıb və sıravi əsgərlər üçün bəzən mümkünsüz görünür. Döyüşçülərimizin hər tapşırığa həm mənəvi, həm də fiziki hazır olduğuna əmin olmaq üçün bütün lazımi müayinələrdən keçmələri vacibdir. Dövlət Sərhəd Xidməti Zəfər əsgərləri sırasından seçilərək Hərbi Həkim Komissiyasının müayinəsindən keçmiş 12 nəfərlik şəxsi heyətimiz Vətən Sağ Olsun 5 layihəsində iştirak etmək üçün artıq hazırdır. Layihəni tək aparmaq istəyirdin, Nevşən? Xəyalə, sənsiz veriliş aparmaq olar. Mən də elə təxmin edirdim. Düşünürəm ki, bu layihəyə biraz gözəllik və zəriflik qatsaq, daha baxımlı olar, yox? Onda getdik. Getdik. Xəyalə, özündə cəsarət tapıb bu hərbi layihəyə qatıldığın üçün sənə bir hədiyyəm var. Hədiyyə? Nə gözəl. Hədiyyələr adətən sonda olur, amma mən indidən hədiyyə alıram. Sonda da olacaq, amma indi Kayut kampaniya sənin ixtiyarındadır. Bax, bu başqa məsələ. Səni indi artıq komandanın bir üzvü saymaq olar. Onda gərək mən də birincilik uğrunda yarışım. Başqa bir istəyin yoxdur? Kapuçino təşkil edə bilərsən, amma badam südündə. Təşkil eləyərəm, amma bu gedişlə sən çətin ki, birinci olasan. Vətən Sağ Olsun 5 layihəsinə qatılan döyüşçülərlə birgə Dövlət Sərhəd Xidmətinin hərbi gücünə bir daha bələd olmaq üçün uzun bir yola çıxırıq.
Bu yol onların layihədə qarşılaşacağı sınaqların sanki qısa anonsudur. Suda, havada, quruda, hər yerdə güc nümayişinin zamanı çatdı. İlk dəfə ki, tank atışlarına bu qədər yaxından iştirak edirdik və bu bizim üçün həm maraqlı, həm də həyəcan verici bir təcrübə oldu. Həm mənim üçün, həm də əsgər yoldaşlarım üçün. Dövlət Sərhəd Xidmətinin şəkli heyəti Vətən sağ olsun iştirakçılarına əziz döyüş ab-havası yaşadılar. Bu atışlar inanıram ki, mənim və əsgər yoldaşlarım üçün çox gözəl və həyəcanlı oldu. Qəribə bir hiss oyanır içində. Tanklar olsun, mina atan olsun. İlk dəfə gördüyümüz üçün insanın içində bir qorxu, bir də maraqlı bir hiss oyanır. Mən də ata bilərəm ondan. Və yaxud istifadəsi necə ola bilər. İnsan bir real olaraq görməsi
Çox qəribə bir hissdir. Çox həqiqətən möhtəşəm bir atışlar oldu. Adam hətta baxanda belə ürpədici gəlirdi. Atışların səsi, atılan mərmilər ürpədici gəlirdi, amma Azərbaycan əsgərinə heç nə qorxulu deyil. Televiziyada baxırdıq hansı ki, müharibədən olan kadrlara. Yəni mən düşünmürdüm ki, yəni bu qədər həyəcan verər insan. Bu cür tankları sağda solda atışları, cürbəcür silahlardan atışlar həqiqətən çox qürur verici bir hissdir. Bu gün tankların, minatanların, pulemyotların atışlarını izlədik. Bu cür praktikalar və digər taktiki fiziki hazırlıqlar bizim döyüş hazırlığımızı yüksək səviyyəyə gətirəcək və biz düşmən qarşısına çıxmağa tam hazır olacağıq. Poligonda atışlar oldu, minatan atışlar oldu, PK atışlar oldu, BTR atışlar oldu. Texnikalar atışları görəndə həvəslənmişdim, mən də onlardan atmaq istəyirdim. Mən ilk dəfə idi ki, yəni tankdan atışı yəni müşahidə eləyirdim. Çox həyəcanlı idi. Sesi falan adama biraz qəribə gəlirdi. Yəni bu qədər yaxından mən onun sesini eşitməmişdim. Bu da mənim üçün bir təcrübə oldu. Düzdür, biz tankın, iri çaplı silahların atışlarının səsini eşitmişdik. Sadəcə bu qədər də yaxından izləməmişdik. Bu bizim üçün çox yaxşı oldu, çox gözəl oldu. Biraz da daha çox mənim üçün ruh yüksəkliyi yaratdı. Buradayam. Necədir xəyalə? Ekstremal, həyəcanlı və çox uzun bir yol idi Rövşən. Həyəcanlı, ekstremal və uzun yolumuz hələ də davam edir. Necə yəni? Çünki növbəti mərhələ helikopterdir. Yox, çünki mənim yüksəklik fobiyam var və mən helikoptera heç vaxt minməmişəm Rövşən. Nəzərinə çatdırım ki, bu proyektdə özün seçmisən, proyektdə özün gəlmisən. Ona görə də seçim özüvündür. Doğrudur. Vətən sağ olsun. Vətən sağ olsun. Döyüşçülərimizin fiziki hazırlıqlarının yüksək səviyyədə olması gündəlik sınaqlarda qələbənin təminatıdır.
gərgin yarış öncəsi müxtəlif silahlarla atəş təlimlərinə qatılıblar. Onların ilk hədəfləri göz önündədir. Son hədəfləri isə hər kəsdən sürətli, dəqiq və iradəli olmaqdır. Əsgərlikdən qabaq mülki həyatımda silahla əlaqəm olmayıb, yəni heç vaxt atış eləməmişəm. İlk dəfə idi atış keçirdim tapançadan. Bilməzdim ki, bu qədər çətin olar, balaca bir silahdır. Adam filmlərdə və ya televiziyada görəndən sonra deyir ki, mən də ondan atış eləsəm nə ola bilər? Həqiqətən gözəl bir şeydir. Tir atmışdım mülkidə, sadəcə belə deyim. Bilmirdim nə necə atırlar, nişan almağı falan bilmirdim. Yəni gəldim onu hərbidə öyrəndim, təlimatçılarımız bizə öyrətdi. Çox sağ olsun komandirlərimiz hər şeyi yüksək səviyyədə bizə öyrədiblər və hal-hazırda atışlarım yüksək səviyyədə. Təpməsi daha çox idi mənim əlində. Onu əldə sıxıb saxlamaq falan, onu qismən sonradan sonra öyrəndim. Tapanca ilə atış açmaq çox fərqli bir hissdir. İndi isə komandaları müəyyən etmək zamanıdır. 12 nəfər, hər birində 6 nəfər olan 2 komandaya ayrılacaq. Kimin hansı komandada olmasını müəyyən etmək üçün onlar atəş açacaq. Hansı hədəfi vuracaqları döyüşçülərin öz seçimləridir. Hədəfin altında yazılan ad bugündən etibarən həmin döyüşçünün komandasının adı olacaq. Mən bütün komanda üzvlərindən razıyam. Amma məndən hamı razı olduğunu əmin deyiləm. Komandamızda Mirzəmmətov Məhəmməd var ki, hardasa biraz fiziki cəhətdən yox, taktiki cəhətdən biraz zəifdir. Kaş Rəhmli Səfanın yerinə başqası olsaydı, çünki Fiziki hazırlığı və güc qabiliyyəti biraz düşük səviyyədədir. Mənə belə gəldi. ondakı qabaqda görəcəyik necə olduğunu. Səfaili rəqib komandadan Mirzəmmətov Məhəmməd olsun, əvəz eləmək istəyərdim. Belə bir imkanım olsaydı ki, komanda yoldaşlarımdan birini rəqib komandadan bir nəfərlə dəyişim, Həmidov Tacəddini dəyişdirərdim. Ədalətli bir bölgü oldu. İstəyərdim ki, Seyidov Eminlə eyni komandaya düşüm və yaxud Seyidov İbrahim bizim komandada olan mənim rəqibim olsun. Komandamdan razıyam. Bir-iki nəfər xaric. Hal-hazırda olduğum komandadan razıyam. Amma bilirəm ki, yarışda əsas fiziki güclə deyil, əsas biraz taktika da lazımdır. Həsənov İzzətin fiziki gücü yaxşı olsa da, digər taktiki məşğələlərdə olsun, biraz beyin işlətmək lazım olan şeylərdə olsun, geriyə qalır. İnşallah ki, gələcək yarışlarda Həsənov İzzət özünü göstərər və məni yanıldar.
Cənab əsgərlər, bugündən etibarən hər biriniz komandalar tərkibində fəaliyyət göstərəcəksiniz. Hər birinizə yarış müddətində uğurlar arzu edirəm. Şəxsiyyət təlimatçıların sərəncamında. Bacarıqlı olduğumu sübut eləyəcəm. Özümə güvəndim. Özümə mən güvənməsəm burada olmaram. Qələbə üçün əlimdən gələn hər şeyi axıra qədər eləyərəm, eləyə bilməyəcəm heç nə yox. Mənə güvənmirdilər, inanmırdılar, mənə zəif cəhətdən baxırdılar. Amma mən bunu elədim, yarışmaya qatıldım. Özümə sübut eləməyə çalışıram ki, yəni mən bu işi bacaracağam, ya yaxud da bacarmayacağam. Yəni əsas odur, bu işi axıra kimi bitirəcəm. Haqsızlıq görsəm, o haqsızlığı normal qəbul edərəm. Yəni, çünki bu yarışmadır, mübarizə olmalıdır. Haqsızlıq da ola bilər, rövanş da ola bilər. Daha məsuliyyətli olmaq lazımdır burada, daha diqqətli olmaq lazımdır. Hər bir insan görsün ki, Həmidov Tacəddin hansı gücə qadirdir. Mənim xarakterimdə olan əzmkarlığım və səbirliyim, inanıram ki, bu yarışmada mənim qazanmağa imkan yaradacaq. Sübut ehtiyacım yoxdur, bu yarışmaya da özüm üçün qatılmışam. Qələbə üçün yəni komandamızda əlimizdən gələni edəcəyik. Gələcəkdə komandama motivasiya vermək üçün bir-birimizi dəstəkləmək lazımdır. Dəstək verməsələr adam həvəslərinə düşür. Komandam qalib gəlmək üçün hər şey eləyərəm. Komandalarda məlum oldu. Məncə artıq yarış meydanında özünü göstərməyin vaxtıdır. Bəli, sabahdan çox amansız yarışlarımız başlayır. Amma bugün sınaq meydanıdır. Komandalarımız sınaqdan keçməlidir. Yarış qabağı sınaq? Bəli, məncə sən özün də artıq sınaqdan keçməlisən. Niyə? Çünki 13-cü olmağı özün seçmirsən. Get, tapşırığı icra elə, Xəyalət xanım. Oldu. Sızma parkurda düzü çox maraqlı idi. Maraqlı olduğu qədər də çox çətin idi. Qıraqdan baxanda 150-200 metr məsafənin canlı məftillərdən yəni sürünüb keçmək idi gözüm qorxudan. Ki, bu qədər məsafəni keçib, sonda səngərin içindən sudan keçib finişə çıxmaq idi. Sürünmə parkuruna başlayanda biraz ürəyimdə sıxıntı var idi ki, yəni 200 metrə sürünüb, yəni o palçıqlı suyun içindən keçmək biraz gözümü qorxudurdu. İnsan birincisi elə şeylər olanda bəli, çox zor olurdu, amma iradəli olmalıdır. İradəli və dözümlü. Təlimatçımız öyrətmişdi ki, yəni bu sürünəndə bezməyin. Elə fikirləşin ki, döyüşdə əsgər yoldaşınızı sürünərək çıxardısınız. Psixoloji və yaxud da ki, fiziki cəhətdən dözümlü insanlar üçün idi o parkur. Sürünməyə gələndə mən orada yəni hər belə deyim, qol, hər ayaq atdıqca mən orada dərk edirdim ki, yəni bu yarışda həqiqətən gərginlik olacaq, çox çətinlik olacaq. Parkur başlamamışdan qabaq bizdə mənim eyni komandada olan əsgər yoldaşlarım çox sevinirdi ki, yəni bu oyun bizimdir də. Sevinirdi ki, Samir sürətli gedir. Yəni udacaqlarına inanırdı. Motivasiya verirdilər. Mən də çox özümü güclü hiss edirdim. Sürünmə parkurunun başlamamızdan əvvəl bizə dizlik dirsəklik verilmişdi. Dizlik dirsəkliyi mən çox sıxmışdım. Qollarda, qısalarda, damarda qan kəsmişdi. Bu elə deyim, ayağımı hiss eləmirdim belə deyim sürünəndə. Yəni az məsafədə deyil idi. Sürünən zaman dizlik dirsəklər üzə sürüşdü. Ayaqlar biraz boşaldı, rahat sürünə bildim.
tikanlı məftillərlə hardasa yerdən 15-20 sm məsafədə hündürlüyü olan tikanlı məftillərin arasından sürünməli idik. Məni yoran məftillər oldu, məftillərin altında sürünürdük. Tikanlı məftillərin zolağı fərqli yerlərdən idi. Yəni sürünə onu öz beynimizdə planlaşdırdıq ki, buradan geçsək daha yaxın olar səngərə, buradan geçsək daha qısa olar. Sürünmək bir o qədər də yoran bir şey deyil. Sadəcə orada bizim başımızın üstündə olan məftillər 15-20 sm aralıqda sürünürdük. Bizə xəsarət yetirə bilərdi. İstiqamətimi səhv götürmüşdüm. Getdiyim yerdə məftillər biraz aşağı idi. Başım yüngülvari məftilə toxundu. Tərin suyun içində başını qaldıra bilmirsən, tikanlı məftillər başı öz üstündə. Yəni orada mən bir şey hiss elədim ki, yəni müharibədə olanlar nələr yaşayıb. metrəni qət edənə qədər, yəni üstümüzə həm tüstü bombaları falan atılırdı. Yanımda partlayanda biraz qulağıma pis təsir edirdi. Atılan tüstü şaşqalarından belə sürünərkən nəfəs ala bilmirdik. Mən sürünməkdə mənə çətinlik olub. Təsəvvür edin ki, göz görmürdü, qarşı görə bilmirdin, çətinlik çəkirdin baxanda. Nəfəs almaq belə olmurdu, çünki o tüstü sənin nəfəsinə gedir, nəfəsinə bir yerdə sən öskürməyə başlayırsan, nəfəs alman çətinləşir. Bu sürünmə zolağında 150 metrdən artıq məsafəni biz artıq komanda şəklində süründük. Sürünmədə ən axırda başlamışdım. Buna baxmayaraq önümdə olan 2 nəfər komanda yoldaşımla sürünərək önə keçdim. Mənim üçün çətinlik yaradan elə bu oldu ki, onları keçməkdə yolumu uzatmalı oldum və bu biraz mənə çətin gəldi. Tikanlı məftili qət etdikdən sonra biraz başım aylandı, yolumu səhv salmışdım. Təkcə bir dənə məqsədi düşünürsən ki, finişə çatasan, psixoloji olaraq özünü bərk saxlamalısan ki, məqsədə çata biləsən. Rəqib komandaya baxanda beynimdə bir fikir formalaşırdı ki, mən nəyə görə bundan geriyə qalmalıyam. Ona görə özümə motivasiya verirdim ki, tam sürətdə son gücümü ortaya qoydum. Ən axırda palçıqlı, sulu orada səngər var idi. Suyun içində yerində setikalar insan azqıda gözünə girirdi. Məcbura sən başını suyun içinə salıb elə keçməli idi. Və gözün yumulu şəkildə. Palçığın içində insan gözünü aça bilməz.
Yəni o vəziyyətdə çox çətin idi. Suyun içindən keçəndə də ora artıq palçıq olduğu üçün daha sürüşkən, irəliləmə çətin oldu. İstər-istəməz başını aşağı eləmək lazım idi ki, başın məftilləri dəyməsin. Orada da su var idi. Dərinlik vardı, ayağımızda girirdi suya, patinka ilə də sürmək bizə çətinlik yaradırdı. Ən çətin yerdə deyim ki, o palçıqda sürmək idi. Çünki o qədər ağzımı palçıqda olmuşdu ki, artıq nəfəs ala bilmirdim. Palçıqlı yolla getdim. Yəni kaş getməzdim. Çox pis vəziyyətdə idi. Yəni ağzıma qədər palçıqlı su ilə dolmuşdum. Yəni get-gedə də həmin o palçıqlı su dərinləşirdi. Artıq ayaqlarımızla qaşıyırdıq. Su palçığa qarışıb yəni daha da dərinləşdirirdi oranı. Artıq arxamdakilərini görəndə göz gülmək tuturdu adamı. Boğula-boğula gəlirdilər. Orada nəfəs çatışmamazlıq olsa da çıxdım oradan. Quru parkurdan tərin suyun içində dizli dirsəkliyi də taxmışıq. Yəni qolları sıxır, bərkidir. Həm hava şəraiti, həm geyindiyimiz forma artıq hiss idi, tərləmişdik. Sürünmə zolağın sonundakı suya gələndə də sanki mən soğuk bir havuza tuladılar. Özümü həqiqətən belə hiss elədim, çox sərinlik gəldi. Buz kimisi adamın bədəninə yaxalandı. Adam getmək istəmir ki, yıxılıb suyun içində qalsın. Məcbur olma çıxmalısan, axıra görürsən solunda, sağında irəliləyirlər. Sudan çıxanda yəni dizli dirsəkli bir yerə qədər bərkitmişdik. Yəni su dolmuşdu bədənimə. Parkurdan çıxanda mənim üstümdən bəlkə bir 15-20 litr su axıb onları çıxardandan sonra. Özümdə bir ağırlıq hiss edim. Batinka 2 kilo, batinka 5 kilo olmuşdu bir dənəsi. Yeriyəndə elə bir ki, üstündə çən gəzirdi. Bu parkura baxaraq deyə bilərəm ki, bundan növbəti parkurlar daha da yorucu olacaq, daha da sərt olacaq. Yəni mən orada onu dərk etdim və bildim ki, biz burada nə məqsədə gəlmişik və necə bir şeylərlə qarşı-qarşıyayıq. Mən həqiqətən də fikirləşdim ki,
Bu bir zarafat deyil. Həqiqətən də bu yarışmadır. Bunun fərqindəydim. Size yarış müddetinde uğurlar arz ederim. Şanlı bir kızıl tarih adına ne yazdım sen yazdın zafer askeri. Söykənib vətənin qayalarına, daşların üstünde yatan əskerim. Verdin qayalarla kürək kürəyə, gücünə güc qatdı vətən sevgisi. Atıldım irəli Qarabağ deyə, vətən sağ olsun deyə titrətdi səsin. Hünərin dünyanı heyrətə saldı, ey mənim qəhrəman igid əsgərim. Sən haqq savaşınla qələbə çaldın, bayrağa büründü kəndim şəhərim. Gələn sabahlara şanlı yol açdın, sənə bənzəyəcək bu yoldan ötən. Qanınla canınla bir əsər yazdın, yazdığın əsərin baş hərfi vətən. Gələn sabahlara şanlı yol açdın, sənə bənzəyəcək bu yoldan ötən. Qanınla canınla bir əsər yazdın, yazdığın əsərin baş hərfi vətən. Yazdığın əsərin baş hərfi vətən. Adına ne yazdın sen yazdın zafer askeri. Söykənib vətənin qayalarına, daşların üstünde yatan əskerim. Verdin qayalarla kürək kürəyə, gücünə güc qatdı vətən sevgisi. Atıldım irəli Qarabağ deyə, vətən sağ olsun deyə titrətdi səsin. Hünərin dünyanı heyrətə saldı, ey mənim qəhrəman igid əsgərim. Sen hak savaşınla qələbə çaldın, bayrağa büründü kəndim şəhərim. Gələn sabahlara şanlı yol açdın, sənə bənzəyəcək bu yoldan ötən. Qanınla canınla bir əsər yazdım, Qarabağ Azərbaycandır ey vətən. Gələn sabahlara şanlı yol açdın, sənə bənzəyəcək bu yoldan ötən. Qanınla canınla bir əsər yazdım, Qarabağ Azərbaycandır ey vətən. Qarabağ Azərbaycandır ey vətən. Qarabağ Azərbaycandır ey vətən. Qarabağ Azərbaycandır ey vətən.